86 yaşında adamın pensiyası 260 manatdırsa, bu Azərbaycan dövlətinə başucalığı gətirir. Necə Azərbaycan dövlətinin başçıları necə dillərinə gətirir deyə bilərlər ki, bizdə yüksək həyat var, bizdə firavanlıq var. Dəyərli izləyicilər, xoş gördük hər birinizi. Kanal 13-ün efirində Şamo Emindir. Qonağım isə tanınmış qocaman yazıçı Əlisə Nizatdır. Əlisə müəllimlə onun yaşayış durumu, əhalinin sosial durumu və bir sıra məsələlərə toxunacağıq. Əlisə müəllim, xoş gördük sizi. Çok sağ olun. Əlisə müəllim, ötən ay bildiyim qədər 85 yaşınız tamam oldu. Bəli, bu ilin avqustunda. Əvvəlki yubiley illərinizdən fərqli olaraq bu il sizi kimsə yada saldı mı? Necə keçirdiniz bu yubileyinizi? Yaxın dostlarım 10-15 sayda yaxın dostlarımla bir yerdə qeyd elədik. Bəli, oturub qeyd elədik. Daha doğrusu yani söhbət elədik, mübahisə elədik, dünyadan, fəlsəfədən, ədəbiyyatdan, hadisələrdən danışdıq, 4-5 saat məmnun olduq və bununla mənim 85 illiyim tamam oldu, yəni 85 il tamam oldu, 86-ya keçdim. Bu yubiley yaşınızla əlaqədar sizi Yazıçılar İttifaqından mı ya hakimiyyətdən mi kimsə bir yada salan xatırlayan oldu mu Əlisə müəllim? Yox, qətiyyən, heç bir şey. Elə bil ki, 50 cildli külliyatı çap olunan, məhdud tirajla, abunə ilə yayılan və həmin kitabları alanların evindən dostları oğurlayıb aparan neçəsi danışıb, təzədən gəlib xahiş edib alırlar ki, dostum gəldi, mənim xəbərim olmadan sizin kitabınızı oğurlayıb aparıb. Əlisə Nizatın, yəni Asiyada ilk dəfədir. Mən söhbət bədii, fəlsəfi, tarixi əsərlərdən danışıram. Publisist əsərlərdən danışıram. Məsələn, Pritzker janrını Azərbaycana mən gətirmişəm. Avropada Franz Kafka olub, 150-yə qədər Pritzker yazıb. Ondan sonra dünyada da elə tək tük orada burada yazılıb. Amma ondan sonra yəni mən də ondan öyrənmişəm. Mən Pritzker janrını bilirdim. Qədim Yunanlarda olub Atso. Amma bu qədər geniş ki dünyada əksada oyadı bu Pritzkerlar. Kafka indi dünyanın ən qüdrətli sənətkarlarından biridir. Məndə onun külliyatı çıxıb rus dilində 4 cildliyi var. Uzun zaman çap eləmədilər, uzun zaman Sovet dövründə, amma axırı elə məcbur olub elədilər. Yəni mən Kafka'dan sonra dünya ədəbiyyatında Pritzker janrında yazan ilk adamam. 2000-ə yaxın Pritzker yazmışam. Bundan başqa, indi söz yazmaqdan getdi, əsərlərdən getdi. Həddindən çox yeni janrlar gətirmişəm. Məsələn, ilk fəlsəfi roman, ilk fəlsəfi şeir hətta, fəlsəfi povest, fəlsəfi hekayə, ilk bilavasitə fəlsəfə. Bir var ki, bizim filosoflar bizdə çoxdur, yaxşı qabiliyyətli filosoflar var. Əlbəttə, onlar dünya fəlsəfəsinin müxtəlif məsələlərinə aid əsərlər yazıblar, hamısı. Amma bilavasitə fəlsəfə, yəni fəlsəfə yaratmaq Azərbaycanda birinci dəfə o işi mən görmüşəm. İcazənizlə, məsələn, istəyirsiniz, son kitablarımdan biri, yəni külliyatımın 25-ci cildi, əsasən həmin o fəlsəfi irsin müəyyən hissəsi çap olunub. Orada var, istəsiz birini götürüb, o Mindəlicatdan bir iki sənə oxuyaram ki, mənim o fəlsəfi deyəndə, mən indi yazırlar, hər yanda deyirlər, çoxsa ki, filosof yazıcı, filosof Əlisən Nizat, bunu nəyinə əsaslandırırım, nəyinə əsaslanırlar? Yəni bu barədə indi daha burada sizə göstərməyə bilməm, yəqin ki, ehtiyac bilməm var, yoxdur. Yəni bir üç, dörd cild mənim sırf fəlsəfi mövzuda əsərlərim var. Bax,
Bu Diogendo, qədim Yunan filosoflarının həyatını yazır bu. Laertli Diogen. Bunun bu çox məşhur əsərdir dünyada, dönə-dönə. Bu isə həmin sizin Platon, hamının tanıdığı Platondur. Bunun da əsərləri 4 cildli çıxıb. Çoxdan 40 il məndə var. Demək olar ki, əzbər bilirəm 4 cildi. Yəni 4 cildi. Yəni demək istəyirəm ki, mənim də bütün Asiyada yox, hətta Avropada 4 cild fəlsəfi əsərlərdən ibarət olan yazılarım var, əsərlərim var. Həm qədim Yunanların dünya görüşlərini, çünki mən kimi əks eləyən yoxdur. Mən qədər Platonu, Aristoteli, başqa Makiavellini, başqa bütün dünya filosoflarını oxuyub, dərk eləyən, əks eləyən adam mənlə çıxsın, heç kim mənlə elə bilirəm ki, mübahisə eləyə bilməz. Əlisəm əlim, üzr istəyirəm, sözünüzü kəsirəm. Biz daha çox sizin yaşayışınızı bir işıqlandırmaq istəyirik ki... İndi gəlirəm də, ora gəlirəm. Bütün bunlarla bərabər, yəni mənə də öz 12 tarixi romanım var, 12 fəlsəfi tarixi romanım var, çoxlu sayda povestlərim var və dedim də 50 cilli əsərlərim var. Və bununla belə, bununla belə, Azərbaycanda əgər bütün yazıçılar, qələmlə məşğul olanlar siyahiyə düzülsə növbə ilə, yəni birinci kimdir, məsələn birinci yazıçı sayılır, tutalım Anar məsələn də, Anar bir filan belə gəlsə, düzülsə ən axırda mən olaram və bəlkə də heç orada da olmaram. Çünki nə yuxarı Azərbaycan dövləti üçün, hökuməti üçün, nə Azərbaycan ictimai siyasi aləmi üçün, nə məsələn Elmlər Akademiyasının Ədəbiyyat İnstitutu üçün, nə də başqa yer universitetlər üçün, mən elə bil yoxam. Mən yaşaya-yaşaya Azərbaycanda yox kimiyəm. Üzr istəyirəm, sizi niyə yox hesab eləyirlər Əlisəm əlim? Siz ki, bu qədər dəyərlisiniz, 50 cilddən çox əsər yazmışsınız, dünya fəlsəfəsini öyrənirsiniz, bunu insanlara təlqin edirsiniz. Sizi niyə yox hesab edirlər bu halda? Bunun səbəbləri aydındır da, indi Şamo. İndi burada bilmirəm nə dərəcədə bu demək olar, olmaz. Budur ki, mən, yəni özüm, mən üçün bir həqiqət vardır. Mən o həqiqət cızırından kənara çıxa bilmirəm. Məsələn, mən tutalım da, məsələn, hər hansı bir indi şöhrətli bir, laf belə olsun, akademik, ya qələm sahibi, ya vəzifəli, ya hər hansı bir haqqında, ümumiyyətlə, heç kim haqqında, heç kim haqqında və onu buna layiq bilmədiyim, bu tərifə, mənim sözümə layiq bilmədiyim adam haqqında heç bir tərifli söz deyə bilmir. Siz, Əlisəm əlim, soruşmaq belə bilmirəm, düzgündür, düzgün deyil. Bu gün necə yaşayırsınız? Bax, maddi təminatınızı nə ilə ödəyirsiniz? Pensiyanız sizə kifayət edirmi? 260 manat pensiya alıram. Yoldaşım da, həyat yoldaşım da bir o qədər alırdı. İndi rəhmətə gedib, daha o yoxdur, onun pensiyası. 260 manat pensiyadır. Bir də bir mağazada həmin 100 nüsxə kitablarımın qalanları, məsələn, onun 70-i abunə ilə alınır, 30-u qalır. Ondan bir ikisini saxlayıram özümdə, qalanı satışa verirəm. Həmin bir mağazada, vağzalda olan o kitab mağazında, görsən, onlar satılır, bir ayda 50-60 manat, ya bəzən 80 manat, 100 manat oradan gəlir. Daha başqa heç yandan bir gəlir. İndi ola bilsin haçansa, hansı bir dostsa, ya uzaq tanışsa, ya bir hörmət eləyən bir adamsa, müəyyən yardım eləyir. Olur belə, təsadüfən, olur. Əlisəm əlim, sizin illər öncə prezident təqaüdü gözlədiyinizi bilirdik. Bəli, üç dəfə məktub yazmışam. Bəli, bu barədə bilirdim ki, siz prezidentə müraciət etmişsiniz. Bəli. Bu müraciətləriniz bir nəticə vermədi mi? Ötən müsahibələrinizi qeyd etmişdiniz ki, Fatma Abdullazadə Ərəbzəngi kimi qarşınızı kəsib, sizə bu təqaüdü verilməsinə imkan vermir. Bəs indi qarşınızı kim kəsib sizə? Bəli.
Bəli, Fatma xanım demişdi ki, o zaman ki, bəs Əlisən Nicat bizim adamı döyür. Həm də o bayaqçı sualınıza cavabdır o. Bayaq dediniz ki, niyə? Niyə belə? Tamam, Fatma xanım cavabı vermişdi. Əlisən Nicat bizim adamı döyür. İndi bununla işim yoxdur. Mən o vaxt bir 10 il qabaq, 3 dənə məktub yazdım Dalbada, prezidentə məktub yazdım ki, bəs mən bu işləri mən görmüşəm ki, bu işləri Azərbaycanda hələ heç kim görməyib. Sadəcə olaraq da, məsələn, yazıcı var da, indi Mirzə İbrahimovun 10 cilid əsərləri var, 3-4 romanı var, həmişə ən yüksək akademik, ən bütün nə lazım duyulmuşdur. Səmərğun, məsələn, 6 cilid külliyyatı çıxıb, şeirlərdir, bütün ancaq Sovet hökumətinin, Sovet quruluşu məhd edib, amma akademikdir, daha 2 dəfə Stalin mükafatı, daha hər nədirsən alırdı. Yəni, bunlar var. Bunlar var deməyə, yəni işlər görürdü. Amma məndə ki, bu cəhət yoxdur. Yəni, o siyasi məsələlərdə mən öz bildiyim kimi, düşündüyüm kimi münasibət bəsləyirəm və əsərlərində ancaq tarixi, fəlsəfi, Prisca donunda həmin romanlarımı çap elətdirirəm. Bu da heç kimin xoşuna gəlmir. Məsələn, 2 romanım var. Artaxerxes. Bu Artaxerxes qədim Əhməni Sasani şahlarından biridir, hökmdarlarından. Bir də ki, Ehram. Bu da ki, Misirdə olan Ehramdır. Bu, hər biri fəlsəfi romandır. Məsələn, Mehramda bir dövlətdir. Bu dövlətdə baş verən hadisələri qələmə almışam. Artaxerxes də deməli qədim həmin Əhməni şahıdır. Və bu deməli min cür maxinasiyalardan, min cür kələylərdən, hilələrdən çıxıb gəlib olub Əhməni imperiyasının hökmdarı, şahı olub, şahın şahı olub. Romanda belə bir, balaca bir romandır. Amma vaxt keçir, bu yaşa dolur, qocalır. Amma qocalandan sonra ilan kimi bu qabığını dəyişir. Yəni, cavanlaşır. Bu rəmzi zatdır, aydın da sizin. Yəni ki, insan cavanlaşamaz, mümkün deyil. Amma indi mən romanda, fəlsəfi romandır deyə, rəmzi şəhədə bu ilan kimi, ilan qabığını dəyişəndə mən görmüşəm necə dəyişib, necə ilan tamamilə gəncləşir. Ha, bu cür olur. Bu, deməli, həmən o Artaxerxes. Məsələn, İskəndər Makedoniyalı İskəndər gəlib Əhməni imperiyasını dağıdır. Bu görür təhlükəli, qaçıb gizlənir. Gizlənir, gedir, məsələn, tutalım, dəlləlliyə edir. Çaqqal çaxılır, dəyişilir, heç kim də bilmir. Gedir, dəlləlliyə edir, ta o qədər başın girir ki, İskəndər çıxıb getdi, dağıldı, gəndə başlayır, bu çıxır. Dəlləlliyədən gəndə başlayır, o adamları var da, onun da öz zat kimi, Şah Abbas kimi adamları var. Çıxır onları, tapır, seçir və min cür kələklə, min cür hiləyər yollarla bütün maniyələri, bunun rəqibləri hamı bir-bir aradan götürür və ondan sonra təzdən gəndə olur Əhməni Şah, İranın şahı. Və beləcə deyirəm İranda, ümumiyyətlə İranda öyrədir. Həmişə bir dənə şahdır, həmən Artaxerxesdir və indiyə qədər də bu taxtı tacında oturub qalır. Belədir, romanın məzmunu budur da. Hə, amma indi içində nələr var, onu da Allah bilir, oxuyan bilir. Əlisən müəllim, deyirsiniz ki, 50 cildlik kitabınız var. Bu kitabların hamısını çap etdirə bilmişsinizmi? 28 cild çıxıb, indi 29-cu cildi hazırlanan hekayələr və prizçalardır. Bu hekayələr də hamısı çox qəribə hekayədir. Yəni, Azərbaycan ədəbiyyatı üçün yeni məzmun, yeni forma olan hekayələrdən ibarətdir. Məsələn, onların biri, deməli, ən böyük, demək olar ki, kiçik povestdir. Adlanır Aristotelin son günləri. İndi əzdim şamo. Təsəvvür elə ki, Aristotelin bütün dünya fəlsəfəsinin banilərindən biri, nəhənglərindən biri
nəhəng, nə dərəcədə nəhəng. Aristotel kimi bir adamın, məsələn, həyatının son bir ayını təsvir eləməyə Azərbaycanda kim girişə bilər? Anar girişə bilər. Aydındır ki, onun üçün Anar'a hələ 10 il elə öyrənmək lazımdır. Hələ Aristotel'i oxuyub dərkələyə bilməyi lazımdır. Hələ, siz heç üzr istəyirəm, yazçılar birliyinə üzv olmamısınız mı? 1970-ci ildən. Oradayım, üzvəm. Amma öbüründə nə olar mənlə maraqlanıb, nə də Anar gələndən bəri mən maraqlanmışam. Burada bir şəxsi qərəz məsələsidir, yoxsa hakimiyyətin... Yox, yox, bir hadisə səbəb olub. Da indi bunu açıq demişəm, dönə-dönə, Anar da bilir. Bunu da əgər mən lənətə gələrəm, mən əgər bir kəlmə artır əski yalan danışsam, mənim dilim lal olar, mən ömrümdə yalan danışmamışam. Bunun atası, mərhum Rəsul Rıza, salam əleykimiz var idi. Lənkərana gəlmişdi, mən də cavan idim. Sonra bu mənim şeirlərimi aldı, mətbuata da bu verdi. Mənim bir şeirim onun təqdimatı ilə çıxıb, Ədəbiyyat qəzetində. 56-cı ildə, 1956-cı ildə. Bu sonra yaxınlaşdı, günah da deyirəm, bu hadisədə günahkar mənəm, Rəsul Rıza deyil. Bu Rəsul müəllim sonralar, mənim bir poemam vardı, onu da oxumuşdu qeydlər, dedi, mən çapa verəcəyim. Rəsul müəllim dedi ki, bəs, dayı, mən üzr istəyirəm, dönə-dönə. Anardan da üzr istəyirəm, amma bu faktdır. Əgər yalan deyirəmsə, Allahım mənə qəzəbi tutar. Məndən iki dəfə balıq istədi. Dedi ki, sizdə Lənkəranda yaxşı balıq olur, satırıncaq falan. Və mən bu sözləri, mən ağılsız bir adam kimi tamamilə reallıqdan, tamamilə Azərbaycan ədəbi mühitində hökm edən şəraitdən, zərrə qədər şəraitə əhəmiyyət vermədən, bunun nəticəsi nə ola bilər, bunu əhəmiyyət vermədən bu kişinin sözləri qoydum belə, bu qulağını aldım, o qulağına verdim. Yəni, o balıq məsələsi baş tutmadı, mən eləmədim onu. Yəni, balıq verməliniz deyə sizə münasibət olmadı, belə başa düşdüm. Ondan sonra nə münasibət? Sonra məni uzun zaman Yazılar İttifaqına keçməyə qoymadı bu adam. Uzun zaman mənim Qızılbaşlar romanımın 23 yaşında yazdığım və indi təzə də çap olunub. Artıq 5 dəfə çap olunmuş Türkiyədə dönə-dönə. Çap olunmuş romanı çap olunmasına belə mani oldu. Mani oldu dönə-dönə. 10 il qoymadı çap olunsun. Və 10 ildə qoymadı mən Yazılar İttifaqına keçim. Ta 60-da ilk mərhələni keçmişdim, o qoymadı. Ta sonra 70-ci ildə davacı iş işlən keçmişdi. Mirzə İbrahimovun yanına getdim və onun göstərişi ilə Yazılar İttifaqına qəbul oldu. Bu zərər bundan başlayıb əhvalat. Yəni düşünürsünüz ki, səhv eləmişsiniz balığa aparmamaqda? Bəli, mən etiraf edirəm, bəli. Mən etiraf edirəm ki, mən çox böyük səhv eləmişəm. Əlisa müəllim, bugün özünüzün sosial durumunuzla, maddi durumunuzla bağlı öz yerində müəyyən məsələlərə toxunduq. Ölkə əhalisinin yaşayışının nəcür? Sizi qani edirəm, insanların dolanışığı, baxırsınız kənardan bir yazıcı kimi izləyirsiniz. Şamo, əzizim, görünən kəndə deyirlər nə bələdçi. Düzdür, indi ölkəmizdə İlham Əliyevin bu Dağlı Qarabağ məsələsində, müharibəsində göstərdiyi iş, ağır, göstərdiyi siyasi fəaliyyət, göstərdiyi siyasi, deyərdim az qala ki, məharət fonunda müəyyən qədər Dağlı Qarabağın alındığımız ərazilərin bərpası, zadı, təmiri, bunlar müəyyən böyük miqdarda pul istəyir. Və Azərbaycan büdcəsinin də müəyyən hissəsi ora gedir. Ona görə indi bugün vəziyyət ağırdırsa, onun müəyyən səbəbləri var, aydın olur. Amma axı, təkcə bugün deyil, bugünə qədər bu əhvalat bir il olur. Bəyən bir il, iki il bundan qabaq yaxşı idi. Həmin vəziyyətdir, davam edir. Belə deyilmi?
neçə illərdir vəziyyət o cürdür və cəmaatın da sadəcə bir faktı deyim mi? Bir faktı. Yaxşı, 86 yaşında adamın pensiyası 260 manatdırsa, bu Azərbaycan dövlətinə baş ucalığı gətirir. Necə Azərbaycan dövlətinin başçıları necə dillərinə gətirir deyə bilərlər ki, bizdə yüksək həyat var, bizdə firavanlıq var. 260 manat heç işıq pulun, mən işıq pulun borcuydum. Borc alıb sizə təzdən dövlətin pulunu verdim. Məni məcbur elədilər. Məcbur elədilər ki, işinizi kəsəcəyim və ona görə mən borc alıb bu işıq pulunu verdim. İndi özün təsəvvür elədi, 260 manat nə əgər dolanmaq mümkünsə, bundan axı məndən, mənim kimi olanlar 10 minlər nədir, 100 minlər nədir, hətta məndən də pisləri var, yaşayanlar var. Və bu aydındır, deyir, dediyim kimi görünən kəndə nə bələsi, çıx küçəyə, çıx şəhərə, bax, soruşur. Amma bəzi insanlar deyir ki, həyatımız çox gözəldir, daha doğrusu yüksək yaşayan insanlar deyir bunu ki, görünən hər şey gözəldir, həyat gözəldir. O deməlidir. Ona görə həyatı da yüksəkdir ki, o bunu deyir. Yəni, bu yalanı dilinə gətirə bilir. Mən də yalanı dilinə gətirə bilsəm, əlbəttə mənim də həyatım olacaq yüksək. Amma mən o yalanı dilimə gətirə bilmirəm, yaraşmaz mənə. Mənə yaraşmaz. Çünki mənim haqqımda 80 illiyində uşaqlar, cavanlar, mənə hörmət edənlər xüsusi kitab bıraxdılar. Və o kitabda nələr yazıblar haqqımda, onu gələk oxuyub görəsiniz. İndi mən o yüksək sözlərdən, o yüksək Azərbaycanda hələ heç kimə, Nizamidən bəri, heç kimə deyilməyən o yüksək epitetlər necə olar mən dilimə yalan gətirsəm? Necə olar olar? Nə deyərlər o adamlar mənə? Orada onlarla yox, bəlkə də daha çox. İndi daha indi yazıblar da yazıları, mən onları tanımamışam. Hamı deyir ki, Əlisan, dahi Əlisan icad. Yaxşı, mən əgər indi dilimə yalan gətirsəm, bu söz necə olar? Dahi adam da yalan danışa bilər. Əlisan müəllim, siz həm də bir jurnalist yazar kimi də bəzi mətbu orqanlarla əməkdaşlıq edirsiniz indiyənə kimi. Ümumiyyətlə, yazıçıların, jurnalistlərin yaşayışı sizcə necədir? Bu insanların maddi durumunu normal hesab etmək olar mı? Şamu, əzizim, o yazıçılardan, o jurnalistlərdən biri də mənim də. 20 il ancaq Hürriyyət qəzetində işləmişəm. 20 il fasiləsiz. Ayda 150 manat almışam, 150 manat. Axırda qəzetin redaktoru Vüqar Məmmədov, qəzetin sahibi, baş redaktoru və qəzetin sahibi. Dedilər ki, sən Elçin Əfəndiyevin atası haqqında biraz belə xoşa gəlməz söz demisən. Və buna görə məni işdən çıxartdılar, həman 150 manatdan da məhrum oldum. Həman Sərdar Cəlaloğlu hər gün televiziyada danışır. Və həman o Vüqar Məmmədov məni işdən çıxartdılar ki, mən Elçin Əfəndiyevin atası İlyas Əfəndiyev haqqında nəsə xoşa gəlməz bir söz demişəm. Və o 150 manatdan da məhrum oldum. Bugün bu pensiya ilə necə dolanırsınız? Dediniz, bayaq işinizi gəlib kəsmişdilər, borc aldınız, ödədiniz. Bəs başqa problemlərinizi necə həll edirsiniz? Xəstəlik probleminiz var, başqa qayğılarınız var. Allaha şükür, biz Lerikün yuxarı Cədik kəndindəyik. Tamamilə hündür dağlar arasında qışı qarla örtülən, yazda gülçəyə, yayda gülçəyə qərq olan və hər tərəfi keçmişdə alma və ərik bağlarından ibarət olan bir kənddənəm. Orada doğulmuşam, yuxarı Cədik kəndi. Atam, əmim 117 il, atam da 100 il. Hələ daha çox yaşaya bilərdi, çünki o şey qayğısız oldu, ona görə də özü demək olar ki, elə könüllü zad oldu, qəbul elədi. Yaşayıb, 100 il yaşayıb. Mən də Allaha şükür, heç bir şikayətim yoxdur səhətimlə. Allaha şükür, şikayətim yoxdur. İndi yüngül varı, soyuq dəyir, nə dəyir, belə şeylər olur. Hə. Ona görə mən elə bilirəm ki, Allahın əlbəttə yazısı ilə
mən atamın ömrünü yaşayacağım. Bunu mən arxayınam deyir. Özlü deyir, qədim aforizmlərdən birində deyir ki, özlü hansı yaşında hiss eləsin, bil ki, o yaşındasan. Yəni, mən özümü təxminən 50-60 yaşında olan adam kimi hiss eləyirəm. Əlisəm əlim, bir başqa məsələyə də diqqət etməyiniz istərdim. Bu günlərdə Rusiya, Ermənistan hər tərəfdən təxribatlar var ölkəmizə qarşı. Bu Qarabağ ətrafında son baş verən prosesləri necə dəyərləndirirsiniz? Ümumiyyətlə, Azərbaycan hökumətinin də Rusiya qarşı adekvat addımlarını. Rusiya, bütün keçmiş Sovet Respublikalarında nə istəyir, o olur. Qafqaziya xüsusilə. Gürcüstana ona görə Rusiya girənmədi ki, Abxaziya, Osetiya getdi, bu heç, bunları aldı. Amma Gürcüstana girirdi, Tiflisə girirdi və Gürcüstanı da işğal eləyəcəkdi. Amma buna Avropada yol vermədilər. Avropa Gürcüstanı çox güclü müdafiə elədi. Və yadıma gəlir, onların Fransanın prezidenti, o nədir, Macar, bundan qabaqçı prezident var ya, gəldi sərhədə Putinlə bir yerdə görüşü qabağını aldı da, qoymadı Gürcüstana girsinlər. Gürcüstanın canı bununla qutardı. İndi Rusiya, xüsusilə bizdə Azərbaycanla, Ermənistanla necə istəyir, o cür olur. Nə qədər ki, Putinin bizə münasibəti yaxşıdır ürəyində. O, Heydər Əliyevə də rəğbəti vardı. İlhamla da araları, mən bilən, çox yaxşıdır. Çox. Yəni, onların üzünə görüşəndə, üzlərinə baxıb bu bilinir. Sözün əhəmiyyəti yoxdur, söz deyə bilər hər nə. Amma üzlərinə baxırsan, bir-birlərini necə qarşılayırlar? Ona fikir verən olub ya yox, buna fikir versinləri. Bunun üzündə, Putin üzündə necə ifadə olur? Və bizim prezidentin üzündə necə ifadə alır? Və bu göstərir ki, həmin üzlərindəki ifadə, bunlar bir-birlərinə münasibəti çox yaxşı. Çox mehribandırlar, çox bir-birlərinə inanırlar. Amma Putin yol vermədi ki, Dağlı Qarabağın özü, yəni o, bunlar arsa növünə adlandırdığı bir sarsa, 4 rayon, Putin bunu alınmasına icazə vermədi. Niyə vermədi onu? Putin bunu niyə icazə vermədi? Hamına vermədi, gözlədi. Xankəndiyə çatanda Şuşa alındı, ona da dövdü. Xankəndiyə çatanda dedi, dayan. Da aydındır ki, İlham da dayandı. Çünki Rusiya ilə Azərbaycan müharibə eləyə bilməz. O hara. Dedi, dayan. Nəyə görə? Aydındır ki, onun Rusiyanın planı var. Təxminən orada da öz kiçik bir müstəmləkəsini saxlasın. Amma bunu indi eləyə bilmir. Dağlı Qarabağ Respublikası, Arsa, bu cür olmur. Buna qarşı gülməlidir. İlham da ondan inciyə bilər. Düzdür, bu inciməyin onun üçün nə təhlükəsi olacaq, olmayacaq, onu Allah bilir. Amma bu ağ olardı. Ona görə Rusiya heç nə demədən bu barədə, heç bir ifadə eləmədən, görürsən, gətirir ordunu, qoyub orada, çaylarını da artırır. Orada balaca bir vilayəti, çiçi, Hadrutla, Şuşa da bizim olmaqla etibarilə. Yəni, orada 5 rayondur da, Xankəndi, Mardaket, Martun, yəni bizim Ağdərə, Azadbular olmaqla 5-də. Onun ikisi biz aldıq. Qaldı, icazə verdi ona, imkan verdi. O qalanları qoymur. O qalanlar qalacaq. Düzdür, bizdə İlham müəllim deyir ki, bəs o Dağlı Qarabağ yoxdur, doğrudan da yoxdur. Amma orada o Rusiyanın bir ocağı kimi mən bilən qalacaq, verməyəcək. İndi Putin nə qədər var, yəqin ki, belə olacaq. İndi sonra bu siyasəti ötürəcək, ya ötürə bilməyəcək, sonra necə olacaq? Ola bilsin ki, Rusiyada siyasi hakimiyyət dəyişə də bilər, orada demokratik quruluş yarana da bilər, bu da istisna olunmur. Onda əlbəttə o 4 rayon da bizə keçəcək. Çünki erməninin ona nə müharibəyə, nə onun gücü var, nə də ümumiyyətlə deyirlər Azərbaycanda 3-cü dəfə hazırlaşırlar. Əgər Rusiya eləməsə,
ona Rus ordusu kömək eləməsə Ermənistan bizə heç nə eləyə bilməz. Heç nə. Bu da su kimi aydındır. Ancaq Rusiya istəsə, yüzü dönsə bizdən, eləsə üçüncü müharibə başlasa, o da ki, daha o rayonlar yox, yəni o Dağlı Qarabağı ayrıca bir şey eləyə bilərlər, bizdən ala bilərlər. Həmən o arsal deyilən yeri. Amma buna da ümid çox azdır. O elə belə Rusiyanın təsiri altında qalacaq, nə olacaq, onu da Allah bilir. Çox sağ olun, Əlisə müəllim, təşəkkür edirəm. Çox sağ olun, var olun.